Hökumətin sifarişi ilə iyun ayının 1-dən Gürcüstana Türkiyədən kartof gəlməyəcək. Səbəb kartof xərçəngi təhlükəsidir. Risk bu il xüsusi olaraq böyüyüb. Zərərli orqanizmləri Türkiyədən gətirilmiş 20 partiyada, 18-də isə tam olaraq kartof xərçəngi aşkar ediblər. Türk istehsalı məhsulla ən çox mağaza rəflərində rastlaşırıq. Bir hissəsini isə fermerlər səpin üçün istifadə edirlər. Əgər kartof xəstəlik daşıyırsa, torpağa təxminən 20 illik zərər verir. Bu 3 ay ərzində davam edəcək fitosanitar zonadır. Risk ondan ibarətdir ki, əhali qida üçün nəzərdə tutulmuş kartofdan səpin üçün istifadə edir və bu xəstəlik bizdə də yayılacaq. Buna görə də dünya praktikasında bu tərz müvəqqəti məhdudiyyət qəbul olunub. 3 ay sonra kartof səpinin sezonu bitdiyi zaman normal şəkildə açılacaq. Zərərli orqanizmlər kartof xərçəngidə daxil olmaqla Türkiyədən gətirilmiş məhsulda əvvəllər daşkar olunub. Bu il həmin göstərici kəskin şəkildə yüksəlib. Prosedura əsasən xəstəlik daşıyan kartof istehsalçı ölkəyə geri qaytarılır. Kartof idxalının qadağasının realizə qiymətinə təsir edib etməyəcəyi bu mərhələdə məlum deyil. Biz ümum idxalı məhdudlaşdırmamışıq. Bu Gürcüstanda da inanılmazdı. Belə ki, bazar boşdur. Boş bazar isə qiymətləri tənzimləyəcək. Əhalidə də narahatlıq səbəbi olmayacaq. Regionlarda güman edirlər ki, Türkiyə kartofunun ölkəyə idxalının qadağan olunması yerli fermerlərə imkan yaradacaq. Sanç Xəcəbəxeti də bu il kartofun realizə edilməsində çətinlik çəkirlər. Çünki türk məhsulu olduqca ucuzdur. Fermerlər idxalın, istehsalın böyüdülməsinə mane olduğunu da bildirirlər. Biz kartof və köçün satıldığını bilsək, ola bilsin ki, kartof istehsalını genişləndirib böyüdək. Qulluq yetişdirmə texnologiyası təbii ki, yüksək səviyyədədir. Yerli fermerlər rəqabətə dözməyə bilərik. Statistikaya əsasən Gürcüstanda 2017-ci ilə kimi 30 min ton kartof gətirilib. Bu göstəricinin 3-də 1-i 21 min ton tam olaraq Türkiyəyə aiddir. Türkiyə tərəfi dövlətin qərarını qiymətləndirməyib. Səfirlikdə bildirirlər ki, qərarı qanunun dərc edilməsindən sonra verdilər. Hazırda isə müvafiq idarələrin rəsmi qiymətləndirməsini gözləyirlər.